Azərbaycan qanunvericiliyindən lalkar, kör və şikəst sözləri çıxarılıb. Unikal.org xəbər verir ki, bu, Prezident İlham Əliyevin təsdiqlədiyi Mülki Məcəllə və Azərbaycan Respublikasının daxili işləri orqanlarında xidmət keçmə haqqında əsasnamədə dəyişiklik edilməsi barədə qanunda öz əksini tapıb. Belə ki, məcəllənin 1183.1-ci maddəsində lalkardırsa və ya lalkör sözləri nitq eşitmə qabiliyyəti tam məhdud olan şəxsdirsə və ya nitq eşitmə qabiliyyəti tam məhdud sözləri ilə əvəz edilib. Əsasnamənin 83-cü maddəsinin 3-cü hissəsində xəsarət sözü xəsarətli sözü ilə əvəz edilib və həmin hissədən yaxud şikəstliklə sözləri çıxarılıb.